Hər birinizi salamlayıram. Laçınran doğma Ələkçi kəndindən. Bura bizim kəndin yaylaq yerləridir. Çilgəz çayının kənarında yerləşir. Burada civə yatağı var. İndi onunla sizləri tanış eləmək istəyirəm. Bizim kənddə iki civə yatağı var. Onlardan biri, bax bu təpəni ki görürsünüz, üstündə də ağaç var. Bax bu təpədir. Digəri də irəlidədir, kəndə yaxın yerdədir, amma biraz hündür yerdədir deyim. Mən ora çıxa bilmədim. Daha doğrusu heç çıxmağa cəhd eləmədim. Bu yataqlar haradasa 1960-70-ci illərdə kəşf olunubdur. Elə o vaxtda gəliblər burada müəyyən işlər gedib bizim kəndin ərazisində. Elmi ədəbiyyatda bu yatağın adı Çilgəçay civə yatağı gedir. İndi mən yaxınlaşacağım. Buradır. Amma mən bilən biraz mən yanlışa yor verdim. Nə mənada ki, bu təpənin, yatağın bu təpə olduğunu dedim. Amma əslində bu təpə yataqdan çıxardılan torpağı orada tunel kimi qazıblar. Həmin o torpağı töküblər bura. İndi yuxarı çıxsam biləcəm. Çıxdım. Çıxdım təpənin üstünə elə dediyim kimidir. Bax bura. İndi buranın tutulubdur. Torpaq. Torpaq uçub eləyib. Bura tutulub. Ağacı. Amma əslində bura əvvəl tunel kimi olubdur. Dərin olubdur. İrəli. Oradan çıxardılan torpağı da bax veriblər bura. Bir şey verirsiniz. Bax burada belə süni bir təpə yaranıbdır. Biraz təngi nəfəs oldum. Üzr hesab edeyim. Səs. Səs də biraz mənfi təsir göstərir. İndi mən təpənin üzəri ilə irəliləyirəm. Burada qəşəng kəşotu bitibdi. Fikir verin. Hə. Bəmm oğludur. Gözəl. Laçın təbiətinin tayı bərabəri yoxdur. Əsrarəngizdir. Bax, bura. Bu istiqamətdə digər yataqda aşağıda. Və Laçında başqa, mən bilən, bir də Kalafalıq kəndində civə yataq o vaxt aşkarlanıb. Ümumiyyətlə, Laçın təbii sərvətlərlə çox zəngin bir rayondur. Bax, burada da həmin o vaxtı keçmişdə olan yoldur. Fikir verirsiniz. Burayla gəlib. Burada bax, indi buradan belə gedəcək. İndi mən bu yolla biraz irəliləyəcəm. Görüm, hara kimi gedir. Gül, çiçək. Hər yan, hər yan gül, çiçəkdir. Bir dənə baxın bura. Kəndimizdəki ikinci civə yatağı da bax buradır. Fikir verirsiniz, burada elə digəri kimi təpədir. O torpağını yəqin ki töküblər bura. Yoldaşlar gözləsə 2 dəqiqə çıxıb oranda çəkib gələr. Ya da qoyun, ya da elə onların sizin huzurunuzda onlardan bir icazə alım. İcazə verirsiniz, mən bir ora çıxım. Bir 5 dəqiqəlik çəkim gəlin. Eləmi? Bayaq deyirdin ki, tələsirik. Çəkim mi? Nə qədər qalsaq bizə xoşdur. Ya, çıxdım. Amma fikirləşirdim bəlkə burada bağlanmaz onun ağzı. Amma bağlanıb. Bax, buradan olurdu. Əvvəlki illər, yəni bu
Burada bu yatağına azıldık əvvəlki illərdə, ilk illərdə getmək olunmuş içinə. Ta sonradan təbiətdə baş verən dəyişikliklər, nə bilim, uçub dağılıb oralar, ağzı bağlanıb. Ha, belə də yuxarıda qəşək meşədir. Ağacları görürsünüz, palıtları necə gözəldirlər. Yenə təngi nəfəs oldum. Çiçəkdən biraz dərim. Hər yan gül çiçəkdir, hər yan. Hə, mən qoyub getdilər. Görün necə yerə çıxmışam. Hələ. Amma ayağım tamam suyun içində. Şalvarda dizə kimi. Bu da Çilgəz çay yaylağı yatağı gedir. Çilgəz çay 1, Çilgəz çay 2. Çilgəz çay dediyimiz çayda bax bu çay.